Assalamu alaykum, kanalımızı hürmetli abonacıları ve aziz yurttaşlar. Bugünkü köçmez mülkümüz Vağzal həm Manejə yakın yerdə yerləşən yeni qurulğan 4 qavatlı binanın 1-ci qavatında 3 xanalı 92 kvadrat metrdən təşkil tapqan kvartira satıb açıqqan ikən bir yerlikdə görüb bətəsil danışmışamız. Kvartiramız bərçəcə xazlara bilan satıladı ki, aziz yurttaşlar. Mestasına umman gəlib buluşu mümkəniniz. Bir anda yenək avtovağzal. Zahib Mehsabiyyədə ilə şəhər elektrasiyyəti bir an tərəfimiz. Bir anda geçsək, Kola köpürünə gedən yolumuz. Bir anımız isə bunda vağzal arağında. Dəmir yol kassa səhzir taşlar. Bir anda geçsək, dəmir yol banisası. Səhzir 100 metr yürüb, çəpə geçsək, Calalıdın, Məngübirdin, Həkələ, həm doğru aeroporta apçıqada yolumuz. Mestasına gəlb buluşu mümkün əməz. Hürmətli abonacılar, su, svet, qazından, bakça məktəbdən umma mamması yox. Çox ki, əcayib mesələ, hürmətlə başlayalım. Xəni, getdik əsə, kvartiramızdan bətəfsil görüb, danışıb ötəmiz. Hürmətlə başlayalım, kvartiramızdan yetib gəldik. Birinci qatda caylaşqan kvartiram, girişi işləri, zaman ayıq yıllarda ilə işlərimizə, ayaq deyilərə, mura-mura bolqa, hürmətlə başlayalım. Götürəsi çıraqla qalıb, qətlə padizlərimi akurat nəkən, girgənlərin bir qorşun zonamıdır, zürtajlayınək. İşlərimizə əcayib. Şubun işləri, hürmətlə abonacılar, narişik koronalarım qoyulğan. Üç xanadan ibarət, vəbşi, bir yerimiz ilə zalcay, bir anımız spalini, bir anı aşxana, bir anda yenə bir spalini cay, hürmətlə abonacılar, üçüncü xanası və çəp tərəfimiz əsə. Rakonyada qoyulğan, kafirlərəm qılınqa yenə verdi, yerostinildə, elektromontajlarım qılınqa əzirtajlar. Divalla polini aboy qılqalla, patologlarımız əsə gördürən sinə, gipsək ardından figurla qılınqa, lüstrala asılqan. Kvartiramız bərçə cihazlar bilə satıladı, əziz yurttaşlar. Yeş nəvə apçıq getilməydi. Həm mövcə qaladı. Xalasana cihazsam, gələcədə deyəkən, köp qatib bu midəkən, əziz yurttaşlar. Cihazsam. Onun tərəbimizdən başlayan bir anımız yeni spalinisi. Ən kişiyinə xanası, əziz yurttaşlar. Birinin rəzmiri. Həmət abonacılar, uzun azına 5, eninə bir 3-u 20 ləbə. Yurtduqan sinə spalinələrəm bay. Yurtduqan əcayib. Çıraylı qılıb qoydular. Trezorlarım, onlarla belədən şikayətlər açıq, bax, hürmətlə abonacılar. Patologlarımız isə gipsə qardından figurlarım qılqalla. Çıraylı. Həm məvəcləri qaladı, ayaq tiyləri pol qılınqan, laqlanqan çıraylı qılıb. Yəni, daburlar açıq, qoyqalla, hürmətlə abonacılar. Sifətlətib, işləq qılqalla, cayımızı həm yeri əcayib qılıb ötürəyəm. Bir anımızda aşıxanası caylaşqan. Bir yerimiz rəzmiri bir 2.5-a, zinasına 4.5 rəzmirlə də bax. Divalla aboy, patologlarımız isə plastik qılınqan. Bir yerimiz kuhunni mebellə, viçikələ ilə, qaz plitələ, xaradaniklərə, həm müəcləri unatılqan xəmət abonacılar. Bir yerimiz isə ən zamanı duh kontrolünün nasiyyəni ataqlayan qoyulqan. Ayrı fil firmanı ki, xəmət abonacılar. Qaz çöçüklərəm unatılqan ikən, demək o caylarım bu ayinə. Anilarımız plastik ramlarından, hürmətlə abonacılar. Aşağıdan çıxqandan onun tərəfimizə rəhədə spalinisi ilə. Kətdə spalini 4.5-a, 5.5 məzmiyədə. Divalla aboy qılqalla zürtaşla, çıraq yerə qılıb. Birdən spalini qarnitullaram qaladı, polini həmməsi. Patologlarımız isə gipsə qardından çıraq ilə qılıb, figurlaram qılınqa. Bir də alınan vəzi qurub ki, yim geçək ki, pasudası alınan qan vəcləri həm mövcək qaladır. Sifətli vəcədən qoyulqan həm yerdə, hürmət alınacılar. Heç nə olsa arzan vəcəməz. Yanımız ilə əsas isə zal cayı 4.5-a 580 rəzmirlə də düşəyən hürmət alınacaq. Zalımız səl kətdərək, arxanağa qarağında. Bir də ilə yurtduqan sinkələ çıraylı. Altın seyreti yurtulgə divalla aboy. Patologla gipsə qardılan figurla qılınqan, lüstrala asılqan, niyəb işin çıraylı xillarından, ayaq tiyləri yağaç pol, laqlanqan, aynalarınız plastik ramlarını pərdələrcə asılqanın, bir də inək divan kreslalar, xürmətlə abonacılar, ayaq tiyləri giləmlərəm, tilizolların həm məsqalada, kondisiyonerlərə çaba. Bir də kondisiyonerlərəm bayınək, artıq firmayək. Cayımız təyyar, doğru, yim gecək bilən gəlib, yaşıyor əsləriz, yurttaşlar. Yanımızda inək, Xacat xanası addinli, Yunus xanası addinli. Xacat xanımızdan ayaq tiyləri kafil, divalların patologu, çək kafil, patologlar.
plastik vafolla, body vaxıca ilə aristolla, rəm qoyqalla. Unitazlarım əcayib bundan qoyqalla, rakayınla, mətamaçla. İşləri kareşli akvaplastik ramlarımla. Bir anımız isə yunuş xanası. Yunuş xanasam, araktiyyələri, divalla, kafel, bulğan. Patologla isə plastik, qala gelirləri va, bir deyilən su şirkələri qoyulğan, kirmaş yıllara çəbba. Cayımız təyyar. Kətdə vannalarını qoyulğan su, svet, qazından mamaması yox. Transportdan mamma yox. Yanından 5, 19, 4, 9 marşrutları ötdürdü kvartiramızda, əziz yurttaşlar. Əcayib təyyar qına cihay. İşdən odan mamma borçum gəməz. Doğumumuzda əldəndə balonuydan oyuncaqları, zilyonli zonalar, bisiyyət gələ, əziz yurttaşlar. Çox ki, mesada. Mestasına gəlb buluşum mümkün əməz, xürmətli avancılar. Manejiyanda. Manejiyam yaxın, vaqzalam yaxın yerdə cəyləşqan. Yəngi qurulqan 4 qavatlı binanı. Birinci qavatında 3 xanalı 92 qavat metrədən təşkil tapqan kvartira. Narxına gələdən olsaq, narxını ekranda yazıb qaldıramız. Telefon nömrələrimizdən bir gəlikdə. Bir manada telefon qalıb, gəlib, görüb, gələşib, alabərsiniz, yurttaşlar. Əgər videomuz yaxadan olsa, like basıq olsanız da. Videomuz genel tarxalış üçün, alıcılar yetib barış üçün sizlərə yəngi videodan taqdım qalarımız, həmməyə sağlıq, salamətlik dilimiz, genel roligimizdə görüşüncə xəridəb qalamız.